Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalanın ən gözəl yerində Heydər Parkı ilə üzbəüz Abşeron City yaşayış kompleksində yeni tikili hündür mərtəbəli binanın 12-ci mərtəbəsində sizlərə 45 kvadrat metr sahəyə malik 1-2-yə ən ideal formada peredelka olunmuş 2 otaqlı gözəl bir mənzil çəkib təqdim edirəm. Mənzilimizin qiyməti 105 min manatdır. Kvadrat 45 kvadrat metrdir. Hazırda qonaq otağını görürsüz. Belə bir qonaq otağı var dəyərli izləyicilər. Şəbəkə ilə mətbəxə keçid verilibdir. Bu hissədə mənzilimizin mətbəx hissəsidir. Sağ və sol hissələrə mətbəx mebeli yığılıb, soyuducu üçün yer nəzərdə tutulub. Qeyd edim ki, yeni təmirlidir. Təmirdən sonra yaşayış olmayıb mənzildə. Belə bir mətbəxi var. Dəyərli izləyicilər, binanın səliqəli sürətli lifti var, yaşayışlı binadır, həyətyanı sahəsi var, qarajı var. Abşeron City yaşayış kompleksinin içərisində hər bir şey mövcuddur. Və qeyd edim ki, Xırdalan şəhərinin tam mərkəzində Heydər Parkı ilə üzbəüz Heydər Əliyev prospektinin düz kənarında yerləşir. Bütün müasir avtobuslar metro istiqamətində hərəkət edən bir kompleksin önündən keçir. Dayanacağa 3 dəqiqəlik məsafədir. Burada da yataq otağı yerləşdirilib, yataq otağından balkona keçid var. İstilik sistemi kombidir. Kombinin yeri balkonda quraşdırılıb. Binada qaz, su, işıq daimidir. Hər bir şey qaydasındadır. Bu da dəhlizdir. Çöl giriş qapısı da seyf qapıdır. Solunda girən kimi solda sanitar qovşağıdır. İçərisində duş kabinası da var. Aksesuarlar da qoyulub. Hər bir şey qaydasındadır. 105 min manata satışdadır bu mənzil. 45 kvadrat metr əldə etməyə tələsin. Kanala abunə olmağı, takip atmağı unutmayın. Növbəti çəkilişlərdə görüşərik. Çox sağ olun. Təşəkkür edirəm.